videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Ermənistanın bütün hakimiyyət orqanları danışıqlar masası arxasında razılaşdılar ki, Qarabağın statusunun tanınması müqabilində Qarabağa bitişik 7 rayonun qaytarmağa hazırdırlar. Bu mənada Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Ermənistanın siyasətinə zidd açıqlama verməyib. Cemaz Info xəbər verir ki, bunu erməni politolog Stepan Danilyan deyib. O bildirib ki, burada söhbət Lavrovun danışmadığı 7 rayonun qaytarılması şərtindən gedir. Və Lavrovun Ermənistanın Almatı müqaviləsinə əsasən Qarabağı Azərbaycanın bir hissəsi kimi tanıması ilə bağlı iddiası yanlışdır. Lavrovun orada dedikləri reallıqla ziddiyyət təşkil edir. Çünki parlament həmin müqaviləni ratifikasiya edəndə Ermənistan xüsusi rəy verdi ki, o Qarabağı Azərbaycanın bir hissəsi kimi tanımır. Danilyanın fikrincə, Lavrovun Qarabağla bağlı vəziyyəti acınacaqlı şəkildə təqdim etmək cəhdi özünə haqq qazandırmaq məqsədi daşıyır. 7 rayonu vurğulamaqla, məncə, Lavrov Rusiyaya haqq qazandırmağa çalışır. Axı, Ermənistan Rusiyanı müttəfiq kimi ittiham edir. O, müharibə zamanı və sonra Azərbaycan Ermənistanın ərazisinə daxil olanda ona kömək etməyib. Digər tərəfdən, hətta Ermənistan hökuməti də Azərbaycanın Qarabağın ərazilərini işğal etdiyindən danışmır. Başnazir Milli Assambleyada 29,8 min ərazinin sahibi olduğunu bəyan edir və Qarabağı Azərbaycan ərazisi hesab edir. O zaman xarici oyuncularda niyə incirik ki? Erməni politoloq hesab edir ki, Ermənistanın Qarabağ məsələsində qəbul etdiyi yanlış siyasətin əsası 1994-cü ildə bölgənin müstəqilliyini tanınmadığı vaxt qoyulub. Ermənistan 1994-cü ildə Qarabağın müstəqilliyini tanımalı idi. Hətta atəşkəsdən əvvəl bu addımı atmalı idi. Çünki Rusiya Cənubi Osetiya və Abxaziyanın müstəqilliyini tanımışdı. Bu edilmədi və bu, o zamanki hakimiyyətin ən böyük səhvi idi. Lakin Danilyan bununla da kifayətlənməyib. O deyib ki, Azərbaycanın 7 rayonunu geri qaytarmaq da mümkündür. Əgər düzgün diplomatiya aparılsa və ordu modernləşdirilsə, 7 rayonu geri qaytarmaq mümkündür. Yenə qızışıblar, yenə ağız deyənin qulaqları eşitmir. Nə müharibədən, nə minlərlə gənclərinin ölümündən nəticə çıxarmaq fikrində də deyirlər. Kör tutduğunu buraxmadığı kimi ermənilər də Qarabağ 7 rayon deyib durublar. Bu bədbəxtlərə başa salmaq lazımdır ki, bu sərsəm, sarsaq fikirləri yadınızdan çıxarın. Hər dəfə bir ölkənin ərazisinə iddia edib qırılmaqdan çəkinin. Ermənistan olaraq gələcəyinizə baxın. Normal bir dövlət olun və qonşularınızla da normal münasibətlər qurun. Bu düşmənçiliyin sonu olmadıqca erməni xalqı daha bərbəxt gündə yaşayacaq. Bir də ki, ermənilər nələrinə güvənib Azərbaycanla müharibə etmək fikrinə düşüblər. Lap deyək ki, ordu qurdular, silahlandılar, sonra hansı resursla Azərbaycanla müharibə aparacaqlar? Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.